Gününüz nurla bəyansın, möhtərəm azərlər, çox hörmətli ANES TV televiziyasının izləyiciləri. Beləliklə 2024-cü təqvim ilinin ilc ayının 3-cü 10 günlüyündəyik və bu ilc ayın son 10 günlüyündə mən yenidən sizlərə müəllifi olduğum yazdığım şeirlərdən nümunələr təqdim eləmək istəyirəm. Beləliklə, deməli, ilk şeirim bu dəfə sizə təqdim edəcəyim. İlk şeir "Lazım gəlsin" adlanır. E, yəni nəzərinizə çatdırım ki, bu söz sizlərə tanışdır. Vaxtilə yəni müxalif qüvvələr e, bizim Mücəffər prezidentin çıxışlarına isteiza ilə yanaşıb, ona deyirdilər ki, görəsən bu lazım niyə gəlmir? Ancaq lazım gəldi və necə gəldiyini də biz gördük. Biz 44 günlük şanlı müharibədə bizim baş komandanın prezident İlham Əliyevin uğurlu rəhbərliyi nəticəsində qələbə əldə elədik və həm də sübut olundu ki, bax lazım necə gəlir. Amma indi, yəni bu sözdən istifadə eliyərək birləniş kimi həm də seçki ərəfəsidir. Mən başqa məsələlərə işarələr vurmaq istəyirəm. Ona görə də lazım gəlsin adlı iç şeirimi təqdim edirəm. Lazım gəlsin kaş yenə çalsın ədalət zəfər. Qansızmasın beyinə, adil olsun hər nəfər. Dəmir yumruq bu dəfə içdən dəsin hədəfə. Vursun gəlinən kəfə dərgahə olsun səfər. Qadir atını çapsın. Qabil işini tapsın. Gerçək nəzərə çarpsın. Yerini tanısın xeyr. Hər gün hirs, qəzəb ilə arvad gəlməsin dilə. Tox yaşasın ailə, boynunu bükməsin ə. Kimsə borca düşməsin. Mədə ilə döyüşməsin. Bəxt ilə söyüşməsin. İrişməsin bəxtəbər. İşin görsünzə yalı, dilxor olmasın halı. Dolanmasın mahalı, satmasın soğan kərar, qurbətdən evə dönsün. Həsrətin odu sönsün, torpağı ilə öyünsün, kimki vətənin sevər. Beləliklə ikinci şeiri təqdim eləmək istəyirəm sizə. İkinci şeir belə adlanır: Qadın və müqəqqə Bahalı don geyindi müqəvvəsi qadının gileyləndi değindi mənsubusa adının dedi Ey cansız bədən belə bəzəndin nədən pullu kişimi dədəm biləni kim dadının cavab verdi müqəvvə Ay imkansız binə va dükanda salmadı aba çək dərdin övladının mən bilirəm nəcisəm çasıp süpür gəçisən ovqatın değildir şam sürəti yox badının ərin də atıb səni süpürürsən piçəni unut olub keçəni karı yox fəryadının tama heykəliyəm mən pul tökülür üstümdən zər asılır üstümdən aç qulağın yadının eşid sözümü dinlə alverdəyəm ərinlə uyu bax gözlərinlə maliya muradının göründü ər bu anda satıcı imiş dükanda namus ucuzdur onda yeri yox fəryadının təqdim eləyəcəyim 3-cü şeir son mənzil adlanır biləliklə şeiri təqdim edirəm qoyur son mənzilin bünövrasını qabil qazan ilə daş düzən insan. Alır əhatəyə yan nöyrəsini, gözdən su yerinə yaş süzən insan. Girir qapısından ağ kəfən ilə, qara otağına o bilə-bilə. Sükutu bağlayır, yol vermizdilə. Olur landlığına tam dözən insan. Bəzən mərmər olur damı evinin üzerində ismi həm ov yevinin daxilində sədası əcəl divinin dixtini aləmdən əl üzən insan son mənzildən çıxmaq olmur bayıra bəlkə tanrı bir pilləkən qayıra hər adama ildə bir gün ayıra ani mehman ola çaş bəzən insan Növbəti 4-cü şeiri təqdim eləmək istəyirəm, hörmətli izləyicilər. Bu şeir belə adlanır: Dünyanın 5 günü. Yəqin ki, çox eşitmisiniz, deyirlər dünya 5 gündən ibarətdir, onun da üçü bazara düşür. Əlbəttə bu məcazi mənadadır. Mən onu poetik dillə təqdim eləməyə çalışmışam. Buyurun, dinləyin. 5 günlük dünyanın 3 bazarı var. Kimi hər üçündə gəzməyə çıxır. Hamının canında bəxtdazarı var. Onun da axırı bezməyə çıxır. Qızına atalar xoş bəxt axtarır. Oğluna bir şahlı, taxtsaq da axtarır. Ölümsə gəlməyə eh vaxt axtarır. Səbrin nəticəsi dözməyə çıxır. Qalan 2 günün cümədir biri. Onda da oxunur dua şeiri. Əgər bu hesabla Şənbəsə qeyri. O da taxta şalban düzməyə çıxır. Nəhayət 5-ci şeiri təqdim eləmək istəyirəm. Yəni indi sizə təqdim edəcəyim bu son şeir Təzək başlıqlar adlanır. Sərt dedim gerçeyi, səhv anladılar. Bədbin söyləyərək hey danladılar. Sözünün mənasını anlamadılar. Üstü bəzək İci təzə başlılar. Neçə əybəcəri təriflədilər. Əslində onları hərflədilər. Adları məs kiçik hərflədilər. Sürüşkən yollarda izək başlılar. Bəzən özlərini göstərərək saf edərlər gerçəyi, qu ya etiraf. Halbuki sözləri başdan başa laf Bu dərdə biz necə dözək başladılar? Qopmur kreslodan oturacaqları, şişir gərgədən tək bud bacakları, yoxdur zərrə qədər qanacaqları. Müşkülü bəs necə çözək başladılar?